Salam dəyərli yoldaşlar, hər vaxtınız xeyir olsun, hər birinizi salamlayıram. Mən Elnur Mehdili, bugündən etibarən artıq sizlərə yenilənmiş güvən nəşriyyatından birinci sınavdan 60-cı sınava qədər bütün sınavların izahını təqdim edəcəm. Bildiyimiz kimi artıq güvən nəşriyyatı yenilənib, 2024-cü nəşrdir. 9 sinflərin buraxılış imtihanı üçün nəzərə tutulub və hər bir kəsə uğurlar arzulayıram. İndi isə sizdən bircə xahişim var ki, mütləq YouTube kanalımıza abunə deyilsinizsə, mütləq kanalımıza abunə olmağı unutmayın. İndi isə başlayaq suallarımızın bir-bir izahına. Gəldik birinci sualdan, sınav 1 və sual 1. Deyir, verilən fikrə uyğun gəlməyən cavabı müəyyən. Baxın, yoldaşlar, yazıq deyir ki, fərqlənmir. Qoşa qıdsa, təbii ki, olur nə? Q və Q olur. Qoşa D-dısa, heç bir fərq baş vermir, olduğu kimi qalır. Qoşa P-dısa olur P və B. Qoşa T-dısa olur T və D. Qoşa Q-dısa olur nə? Q və G kimi tələffüz edilir. Cavab olacaq, bir də demək B bəndi. D-lərin heç birisində fərq baş vermir. Vurğunu uyğunluğu müəyyən edin. Vurğusu birinci hecədədir. Baxın, yoldaşlar, vurğusu birinci hecədə düşən sözlərimiz hansılardır? Gəlin, bir-bir baxaq. Baxın, yoldaşlar, miqrasiya 2-də, elə deyilmi? 2-də isə, gəlin, biz indi elə A-nın qabağını 2-ni yazaq, 2A, parametr. 2-də deyən zamanda, yenə də B-nin qabağını biz 2-ni, B-nin 2-ni qabağını yazırıq. Qəhqəhə, sona düşür, biz 3-cü hecəyə, yəni 3-ün qabağını biz C-ni yazırıq. Na tamam, eyni zamanda D-yə deyən zamanda biz yenə 3-ü qabağını D-ni yazırıq və kompleks, burada isə 1-ci hecədə olduğu üçün 1-ci qabağına E-ni yazırıq. 1-E, 2-A, B, 3 isə C-D, yəni cavabımız olacaq 2-də demək E variantı. Hansı cərgə sözlərinin 2 saytın uzanmasına rast gəlinir? 2 sayt eyni zamanda uzansın. Tərif bir dənədir, götürmürəm. Adil anə, 2 dənədir, xaliqulatə, burada bir dənədir, qonaqda ümumiyyətlə yoxdur, götürmürəm. Alim anə, naməlum simasız. Hər birisində 2 saat uzanmaq rast gəlirik və cavabımız oldu 3-də, demək C variantı. 4. Hansı fikir Eylər Venn diaqramının heç bir hissəsindən yazıla bilməz? İslanmaq və üst də olur. İslanmaq olur, islanmaq. Yəni, n çevrilir m-yə zamanda, q çevrilir x-yə, üst də t düşür, elə deyilmi? Olur, üst də. Baxaq. Encisli qarşılığı olmayan samit işlənmişdir. Bəli, quşa m-lar var burada. Bəli, işte, anı buraya yaza bilərik, bəli, yaza bilərik. Səs dökümü ilə yanaşı, səs artma açısı baş vermişdir, xeyr. Heç bir sözdə səs artması baş verməyib. Biz B bəndini heç bir xana yaza bilmərik. Gəldik növbətiyə. Deyir ki, yazıcı fərqlənməyən sözlər. Əmoğlu da ilişir olur əmoğlu. Ümidli olur ümid. Qənaət mürəkkəbdə olur ki, gəvəzlənməsi otaqda olur otaq. Türk şücaət lampa. Bəli, heç bir fərqli tələffüz yoxdur. Qaçdı olur qaçdı. Qanad olur qanad. Hətta olur hətta və s. baş verdiyi halda C-bənin heç bir fərq yoxdur. Gəldik növbətiyə. İfadələn birində J hərfinin kar qarşılığı ilə ifadə edilməmişdir. Yəni nə? Xişdirik, yəni yumuşaq. Demək ki, biz çiçək şəkili. Biz bilirik ki, sözün sonu əgər Q-dan bitirirsə, ikinci tərəf samit gəlirsə, Q xişdirikə çevriləcək. Samit gəlirsə, elə deyilmi? Çevriləcək. Biz deyirik ki, J hərfinin kar qarşılığı ifadə, ifadələn birində J hərfinin kar qarşılığı ilə ifadə edilməmişdir. Elə deyilmi? Bizə ifadə edilməyən lazımdır. Baxın, yoldaşlar. Şərik olmaq ifadəsində bu olur. Şərik olmaq şəridir, şərikdir. Bu, olduğu kimi qalır da. Şəriksiz olduğu kimi qalır. Olmaq olur, olmaq. Təmiz xıda. Çiçək şəkili var. İştirak etmək xıştırıq var. Ürək həkimi xıştırıq var. Çörək almaq olur. Baxın, yoldaşlar. Çörək almaq. Çörək almaqda da, əslində burada da jığa çevrilə deyil mi? Çörək almaqda da burada təmiz xı iştifad olunur. Həm biz anı, həm də deyəni götürə bilərik, elə bilirəm. Çörək almaqda, çörək almaq. Burada həm A, həm də D bəndi. O var, indi cavabda hansını veribsə, götürün, amma həm A, həm də D bəndi kimi qeyd edə bilərik. Əgər gözümdən nəsə qaçmayıbsa, A 100% düzgün cavabdır. Çörək almaqda da heç bir fərq yoxdur. Almaq olur almaq, çörək almaq yoxdur. J hərfinin kar qarşılığı ifadə edilməmişdir. Fədən birində J-nin kar qarşılığı iştirikdir. O da olacaq cavab demək. A bəndi deyil, deyil zaman uyğun gəlir. Gəlik növbət. Bəzən
çoxlu test işləyəndə yorğunçuluqdan eyni zamanda iki variantı deyirik və ya da elə yəni hallar təbii proseslərdə olur, çünki canlı çəkilişdir. Siz də eyni zamanda diqqətli olun, hər hansı bir sualda yanlışlıq olarsa mütləq rəy bölməsinə qeyd edin, biz ona qayıdan yenidən baxaq. Adamdan sözün fon təhlili bağlı fikirlərin biri səhvdir. Adamdan olur adam, baxın, adamdan olur adamdan. Elə deyilmi? Adamdan sözündə. Yəni ki, fərqlənmir. Niyə fərqlənmir ki? Fərqlənir çünki d-nin əvəzlənməsi baş vermiş. Cavab olacaqla 7 də A bəndi. Hansı sözdə qarşılığı olmayan həm cingiltili, həm də karsan işlənmişdir? Cingiltili samitlərimiz hansılardır ki, onun qarşılığı yoxdur? L, M, N, R. Bəs hansı kar samitin cinin qarşılığı yoxdur? Bu da H. Demək, bizə həm H samiti lazım, həm də eliminəri lazımdır. Elə deyilmi? Yəni, baxaq, elə dərhal mənim gözümü burada çəkir ki, baxın, yolda, həsrətlə sözündə R cingiltili samitdir. Bunun kar qarşılığı yoxdur. H da kar samit cingil qarşılığı yoxdur. Cavab olacaq, beybəndir. Sözlərin tələffüzündəki fərqli məqamların sayını nəzərə almaqla sıranı tamamlayın. Piano olur piano, bir dənə. Pərtlik olur pərt, dik, d və xışdırıq, iki dənə. Paslanmaq olur pasdanmaq. Pasdanmaq. Demək, üzr istəyirəm. Bunu silim, əlimdə idi. Hə. Paslanmaq olur pasdanmaq. Demək, pasdanmaq, üç dənə. Demək, bizə dördə dörd fərqli məqam olan söz lazım. Bizim o sözümüz olacaq nə? Demək, cəld, dik, nən. Baxın, yoldaşlar, cəldli ilə sözündə d çevrilir t-ya, cəld. Eyni zamanda l çevrilir d-ya, cəld, dik, nən. Eyni zamanda, baxın, k çevrilir x-ş-x-ə, elə deyilmə? Cəld, dik, nən. Demək, x-ş-x-ə. Eyni zamanda da biz burada nə görürük? Demək, bu sözün elə özünü yazım, daha rahat olsun siz üçün. Baxın, yoldaşlar, cəldlik olur cəldlik ilə. Cəld, dik, nən. Elə deyilmi? Pas, dammaq. Dammaq, üç dənə. Hə. Demək, cəld, bir. Cəld, bir. Lik olur dik, iki. Bu, üç. Bu, dörd, bu, beş. Beşdən oldu axı. Biz nəyəsə baxmadıq. Sözlərin tərəfində fərqli məqamların sayını nəzərə almaq sıra tamamlanır. Piano, bir dənə. Pərt, dik, iki dənə. Pasdanmaq, pas, dammaq, üç dənə. Papaqçılıq, papaqçılıq, iki dənə. Dərtdəşmək, dərtdəşmək, üç dənə. Bəli, cavabımız olsa beybəndi. Çünki üç dənədir, bizim cavabımız 9-da demək beybəndi. Elə deyilmi? Demək, dərtdəşmək olur burada. Daha dəqiq burada qeyd edim. Demək, olur dərt, baxın, dərtdəşmək. Bəli, burada 3 dənə baş verdi, götürmürük, çünki bizə 4 dənə deyir, elə deyilmi? Cəldli nə olur? Cəld, dik, ləd olur, cəldli nən, cəldli nən. 4 dənə olur, 5 dənə olur, çəpərləmə, çəpərləmək, 2 dənə, dəstəklənmə olur, dəstəklənmək. Bu 4 dənə buradadır da, dəstək olur, dəstək, lən olur, ləmək. 4 dənə, dəstək. T, D əvəzlənməsi, D, xışdırıq, M və xışcab olacaq. Demək ki, deyib, bəndib. Gəldik növbət suala. Qoşa cavab olub deyib, bəndə 9-da yollaşlar. 10. Qoşa samitli sözlərin hansının tələffüzü fərqlənmir? Mütərəqqim, illüstrasiya, hikki olur təbii ki, hik, gə, tapbıltı olur tapbıltı, qoşa qının bir çevi təbii ki, mütərəqqi, qıya, mütəfəkkür olur mütəfəkkir, amma illüstrasiya sözündə heç fərq məqam yoxdur. Cavab olacaq, onda B variant. Qonşunuz kimdir? Çox maraqlı bir mətindir. Mütləq siz də oxuyun. Ki, ilk qonşusunu görürsə, oradan salamlaşmağa başlayır və növbəti qonşu xəstələndə qonşuları köməkçi və s. Bu yönümdə çox maraqlı bir mətindir. Biz suallara baxaq vaxt itirmədən. Mətin deyəsindən uyğun gələn hikmətli kəlamların müəyyən edin. İşini möhkəm tutur, qonşunu unutmaq. Xeyr, qoğruluqdan, qonşuluq, qonşunu əslində yaxşılıqdan söhbət gedirdim. Qonşu qonşunun külünü, külünə möhtacı. Bəli, biri xəstə digərə möhtacı idi ki, xeyrxalq tənha qalmaz, həmişə qonşusu olar. 2, 3. Qonşunun toyuğu qonşuya qaz kimi görünür. Yəni, bu demək istəyir ki, qonşunun bir inkişaf eləyəndə, o birisi onun paxıllığını çəkilə bir şey yoxdur. Cavab olacaq, 2, 3, yəni B variantı. Gəliş növbəti. Mətin təbliğdə ideya etdiyi şeylər arasında verilə bilməz. Heyvanların qayğısına qalmaq verilə bilməz. Çünki heyvanla söhbət getmir, ümumiyyətlə. 1, verilə bilməz. Demək ki, 1.
Mətn təbliğ etdiyi şeylər əsasında verilə bilməz. Heyvanların qayğısına qalmaq. Sağlam həyat-təsir sürmək. Verilə bilər. Etdiyi şeylərsin verilə bilməz. Öz sənətində məsuliyyətlə yanaşmaq. Yaşayış binalarına sakit riayət etmək verilə bilməz. 4. Elə deyilmi? 4. Heyvanların qayğısına qalmaq. Söhbət hansı heyvandan gedirdi? Hə, var idi, düzdür. Düzdür. Demək, itə sümük aparırdı, elə deyilmi? Verilə bilər, verilə bilər. Sonra sağlam həyat tərzi sürmək xeyir verdi. Çünki orada sağlamlıqdan və yaxud da xəstəlikdən xəstə idi insan, yəni o qəfildə ürək tutmuşdu. Söhbət getmədi. Öz sənət məsuliyyəti yanaşma, çünki həkim öz sənət məsuliyyəti yanaşırdı. Verilə bilər. Cavab oldu 2 və 4 verilə bilməz. Yəni E variantı. Mətnə tündə qara əflə verilmiş ifadələrin qarşılıqları verilmiş cümlələrdə uyğunluğu mövcudur. Demək, uşaqlar göz qulaq olmaq ifadəsi, yəni müğayət olmaq, baxmaq, elə deyilmi? İkincisi, sovuşduqdan, yəni keçdikdən sonra göz qulaq olmaq və sovuşmaq. Gözümün üstündə olmasa, sən hər gün səhvlər edir, özünü də işə sal. Yəni gözüm üstündə olmasa, yəni sənə göz qulaq olmasam, hə? Birin qabağına yazdıq anı, bax birin qabağına yazdıq anı. 2. Hamid dedim ki, bu uşağın müğayət olun, hə? Göz qulaq olun. Deyə bilərikmi? Göz qulaq olmaq, müğayət olmaq. 2 eyni zamanda yazdım beyniyim, AB. Səbir olun. Bu ağırlı acılı günlər də keçəcək, sovuşacaq. 2-yə yazdım C-ni. Sonra xəta əslində burada səbirli olun ifadəsidir. Xəta bizdən ötdüsə, sovuşdusa, 2-yə yenə yazdım D-ni. Yaşılaşdırılmış sahəyə təhkim edilmiş, göz qulaq qoy edilmiş, yəni müğayət olunmuş belə bir ifadə. Bir ezmi zaman deyirəm. 1 demək A, B, E, 2, C və D variantı uyğun gəlir. Yəni 13-də A variantı. 14. Hansı cümlə nöqtənin yerinə ardıcıllıqla yazılmaqla mətn düzgün planlamaq olar? Əsəbi günün sonu, bəli. Ünsiyyətdən qaçış, sonra gecə yaranan təlaş, yardımsevən qonşu, biri yaza bilər ki, bura bəli. Gecə təlaş yaranır, xəstələnən insan yardımsevən qonşuna köməyə çatırlar. Yenə həyatda ilk addımlar, bəli, qonşulardan sonra artıq bu insan da bilir ki, mənim səhvim nədə idi, mən də bundan sonra köçəndə qonşularla mütləq yaxşı ünsiyyət quracam. Cavab olacaq 14-də A bəndir. Mətnində hansı suallara cavab yoxdur? Yaşayış binası neçə mərtəbədən ibarət idi? Yoxdur. Çünki o deyirdi ki, yuxarı mərtəbə qalxdım, aşağı düşdüm, yuxarı qonşu, aşağı qonşu və s. Bir yoxdur. Arif hansı peşə sahibi idi? Arifin peşə sahibi yoxdur. Çünki Arif digər o qonşusu maşinist idi, amma Arifin peşə sahibi yoxdur. Həkim qəfildə niyə məyus oldu? Çünki onun maşını xarab idi. Bax, üçüncü sualın cavabı var. Arif qonşusunun ağrısından necə xəbər tutdu? Baş onun səsinə çıxdı da çölə, başını qapıdan çıxartdı, gördü ki, bəli qonşum ürəyə xəstələnib. Təzə yardım getmək nə ilə bağlı idi? Bununla bağlı xəbər yoxdur, çünki təzə yardım niyə görə gedişib? Mətnə baxdı məlumat yoxdur. Cavab oldu 1, 2 və 5, yəni C bəndi. Mətnə görə cədvəldəki düzgün fikirlə müəyyidim. Mətnə görə müsbət hal hesab oluna bilər. Bina sakinlərinin qarşılıq münasibəti müsbət hal hesab oluna bilər. 1. Avtomobillərin təmirə yaranan problem müsbət hal necə olur? Təmirə yaranan problem necə müsbət olur? 1. Mətnə görə mənfi hal hesab oluna bilər. Qonşu qadından dərman alınması xeyr, köməyi lazımdır. Təcili yardım xidmətinin ləngili bəli, bu təbii hal hesab oluna bilər. Demək cavab olacaq 1 və 4. Müsbətin altında müsbət, mənfinin altında mənfi cavab olacaq bəndir. Heç kəs qəhrəmanla bağlı hansı yanlış fikrim idi? Yəni ki, Ariflə bağlı yanlış fikir tapmalıyıq. İnsanlar ünsiyyət qurmağa çətinlik çəkir. Xeyr, çətinlik çəkmir. Arif əksinə çox peşəkar idi və rahat şəkildə ünsiyyət qura bilirdi, elə deyilmi? Demək, biz bir rahat şəkildə götürə bilirik yanlış fikir kimi. Davranışlar başqalarını qıcıqlandırır. Qıcıqlandırır, belə bir şey yoxdur, yanlış fikirdir. Yaxşı insan olması çətin anlarında köməyinə çatır. O Arifin heç bir çətin anı yox idi mətində. Bir çətin anı görmədik mətində. İnsanlar qaynayıb qarışmağa gərəksiz hesab edilir. Bəli, o qonşu deyir ki, bu da sual vaxt tapdı, bu da sual verməyə qaçırdı ondan, bu doğrudur. Çətin anında təklif edilən köməkdən imtina etmir. Edilən təklifdən köməkdən imtina etmir. Demək ki, bizə yanlışlıq lazımdırsa, cavab olsun 1, 2, 3. Çünki doğrudan da o qonşunu qıcıqlandırmırdı əslində. Bu yanlış fikirdir. Yaxşı insan olması çətin anlarını köməyə çatır, onun çətin anı yox idi. İnsan üçün çətinlik çəkir, belə bir çətinlikdə yox idi. Amma insanlar qaynayıb qarışmaq gərəksiz hesab edilir. Bəli, o qonşu var idi, hansı ki o xəstələnmişdi. Həmin xəstə insan tərəfindən deyir, bu nədir, bunun işi güc qutarıb, gələnə də sual verir, gedənə də salam verir və bütün qonşuları tanıyır, bekar adamdır.
o bisetkada oturub söhbət edən insanlar kimi. Cavab olacaq 1-2. Üç, yəni bu fikirlər yanlışdır. Cavab olacaq, demək, 17-də bir bənd. Mətndə çərçivə içərisində vermiş ifadənin qarşılığını müəyyənləşdirin. Baxaq, ürək dirək vermək idi, eləmi deyəsən? O idi. Ovutmağa çalışdır. Ovutmaq, yəni ürək dirək vermək ola bilər, sorun ola bilər. Baxaq, indi variantlar oxun. Sakitləşdirmək, təskinlik vermək, 1 ilə 3 var da. Edilmi? Cavabı cibəndə. Nöqtəyə yerin məzmunu uyğun fikirləri yazın. 19. Hə, deyir ki, o gündən həyatında hər şey dəyişdi. Demək, yeni yaşayış vermə ilk işim oldu. Hər şey dəyişdi, artıq nə edim? Hər şey dəyişdisə, məsələn, nə dəyişə bilər? Qonşularımla maraqlandım, məsələn. Məsələn, bura yaza bilərik ki, bax, 1. Məsələn, qonşularla maraqlandım. 2. Qonşulara tanış olmağa başladım. 3. Qonşularla ünsiyyət qurdum. Qonşuların problemlərini yaxından yanaşdım və s. Bu cür ifadələri bura yaza bilərik. Mətndə altına xətt çəkimi cümlədəki fikri əlaqələndirmək üçün xəstənin vəziyyəti ilə maşının nasazlığı arasında. Hə. Burada nə idi? Bax, burada deyə sağalacaq xəstənin yanına həkim öz ayaqları ilə gələrmiş. Baxın yoldaşlar, maşınız artıq düzəlmiş. Burada kişinin həkimin maşını nə olur? Həkimin maşının problemi nə olur? Xəstə isə onu düzəldən bir işçi olur. Elə deyilmi? O hansı ki gəlmiş, ürək tutan insan o usta idi. Sağalacaq xəstənin yanına həkim öz ayaqları ilə gələrmiş. Baxın yoldaşlar, demək, burada mətnə çıxa bilər ki, doğrudan da maşının nasazlığı idi. Baxın, maşının nasazlığı ilə əlaqələndirə bilər ki. Baba. Hana. Maşın nasazlığı ilə əlaqələndirirəm. Maşın nasazlığı idi. Çünki artıq və deyək də, maşın nasazlığından söhbət gedir, elə deyilmi? Və xəstə şəxslə maşın ustası olduğu üçün, başa düşdünmü? Maşın ustası olduğu üçün həkimin maşınını düzəldəcəkdi. Bax, bura yazıram ki, çünki söhbət maşından gedir. Xəstə adam maşın ustası olduğu üçün, bax, bura yazırıq ki, xəstə adam maşın ustası olduğu üçün həkimin maşınının təkərini düzəldəcəkdi. Aydın oldu mu? Yəni ki, belə deyək də, təsadüfən o maşının təkəri xarab olan insan özü həkimin yanına gəlib. Aydın oldu mu? Yəni, o həkim deyəndə mən o ustanı nəzərdə tuturam. Artıq burada, belə deyək də, maşın olur xəstə. Aydın oldu mu? Xəstə olur həkim. Bildin necə? Bax, bu yönümdən yanaşırıq. Belə yaza bilər. Sonra gəlir, Nobel sülh mükafatı, bu da maraqlı mətindir. Bunu da oxuyuruq, çox maraqlı mətindir. Oxuyarsa, hər hansı bir çətinlik qarşısında, yəni rəy bölməsində qeyd edərsiniz. Deyir, bu şərtlər altında Ostenski Almaniya tərk edə bilməzdi cümləsi ilə mətnin neçənci abzasını gəncləndirmək olar? Bəli, baxın yoldaşlar. Bax, biz birinci abzas, abzası qeyd edirəm, bax, 1. Sonra baxın, gələk ki, bura 2. Bu olsun 3. Bu olsun 4. Bu 5. Elə də əzizlərim, bu da 6. Bu olsun 7. Bu da olsun 8, səhv etmirəm sizə. Baxın yoldaşlar. Deyir ki, burada var ki, deyir ki, 7-ci abzas bax, deyir ki, əslində isə ona pasport verilməmiş. Bir insana pasport verilməyibsə, o Almaniya tərk etmək necə tərk edə bilər? Deyir, dövlət onu azad etmişdi, amma ona pasport verməmişdi. Hada azad, o sən ona vəsiqə və pasport vermirsənsə, o necə sərhədə keçə bilər, deyilmi? Demək, cavab olacaq 7-ci abzas. Çünki ona pasport verməmişdi, amma azad etmişdi. Yəni, gülünc bir şeydir sadəcə. Mətnə bağlı cədvəldəki düzgün fikir müəyyən edin. Doğrudur, yanlışdır ehtimalı. Ostenski Nobel sülh mükafatının qiyabı alan yeganə şəxs deyil. Bəli, yeganə şəxs deyil. Çünki ondan başqa da bunu alanlar var idi digər şəxslərdə. Doğru. İlk Nobel sülh mükafatı Berlin Olimpiadası ərəfəsində verildi. İlk, xeyr, bu yanlışdır. Mətnə görə bu yanlış, ondan əvvəldə olub. Nasilər Ostenski Nobel-i gedə bilməsini təmin etdi. Xeyr, nə təmin etdi? Əksinə isə ona pasport vermirdilər. Bu yanlışdır. Nobel sülh mükafatı həm ayrı-ayrı şəxs, həm də təşkilatlara, bəli, Qızıl Xaç Komitəsinə, sonra Qızıl Aypara Cəmiyyətinə verilib, doğrudur. Ehtimal, Ostenski vərəmdən vəfat etdi, xeyr, o vərəmə tutulmuşdu, bir neçə sonra öldü, bilmək olmaz, ha, vərəmdən, bəlkə vərəmdən sonra da hər hansı bir xəstəlik onda inkişaf eləyib ölüb, ehtimaldır. Demək, biz doğrunun altına doğru biri, yanlışın altı yanlış üçü, ehtimalın altı ehtimal beşi götürə bilərik, bir, üç və bir şey, yəni, ebəndir. Ostenskin azadlığı məsələsi bütün dünyanın diqqət mərkəzində idi. Bəli, çünki ona qarşı, bax, burada bir kampaniya keçirdilər. Belə bir fikir var burada, baxın, yoldaşlar, baxın. Ona qarşı bir kampaniya keçirdi, təşkil edilər. Baba, burada var. Hə, onunla bir işte siyasi xadim, siz xeyriyyəçi, aypara cəmiyyəti. Baxın, məhdudiyyət, mükafat, apardığı, mübarizə, Alman vətəndaşı. Demək, burada buna qarşı, baba, beynəlxalq bir kampaniya təşkil edilər.
beynəlxalq kampaniya təşkil olunur. 4-cü abzası biz ora yaza bilər. Çünki bütün dünyanın qarşı onun lehinə çıxmışdır. Mətn yox demək olmaz. Nobel fondunun xüsusi qaydaları var. Nobel fondunun bəli xüsusi qaydaları var idi. Deyə bilərik. Hal-hazırda sülh mükafatı verilməsi dayandırılıb. Xeyr, mətn deyə bilməzsən. Sülh mükafatı verildi, adamlar müxtəlif xalqlara mənsub idilər. Bəli, bu da xalq ola bilərdi. Belə deyil mi? Bu olmasın, başqa bir xalq olsun. Müxtəlif xalq ola bilərdi. Üzr istəyirəm. Müxtəlif ola bilərdi. Müharibə ərəfəsində idman yarışında təxirə salınırdı. Xeyr, demək, ola üzr, bu doğrudur. İdman yarışında təxirə salınırdı. Xeyr, yarışa salınmırdı. Sənin səhvin 2 və 4, yəni C variantı. Növbəti suala keçid edək. Mətnin üzərində rəqim yazılmış sözlər əsasən cədvəltəyə uyğun olma müəyyidir. Bu sözlə əvəz edilə bilər. Bu sözlə əvəz edilə bilməz. Baxın, yoldaşlar, gəlin bir-bir baxalım. Demək, üzərində rəqim yazılmış sözlə bir-bir baxaq. Görək, hansıdır. Rəqəmimiz yazılmış sözlərimizi bir-bir tələsmədən tapaq. Demək, Nobel komitə tərəfindən seçilir. Seçilmək, müəyyən edilmək. Seçilmək. Sonra, məhdudiyyət qoyulub, qadağa qoyulub. 1-2, məhdudiyyət, müstəqil qurumdur, müstəqil, məhdudiyyət, müstəqil və mövqeyinə görə. Sonra burada mükafat aldılar. Belə bir ifadə, baxaq. Demək, bizdən nəyi soruşur? Görək elə. Demək, müəyyənləşdirir fikrini götürə bilərikmi? Bəli, demək, müəyyənləşdirir fikri 1-ə uyğun gəlir. Bəli, 1-ə uyğun gəlir, müəyyənləşdirilir, 1. Elə deyilmi? 1 ola bilər. Demək, 1-i biz götürə bilərik burada. Bir daha baxaq. Demək, harada getdi bu? Demək ki, tərəfindən seçilir, müəyyənləşdirir. Bir, yoldaşlar, bir götürəcək. Sonra götürəcək nəyi? Qadağa qoyulmaq. Bu səviz edə bilər. Sərbəst yox, əldə etmək. Yoluxan. Bu yoluxandır, yoluxan sözü. Tutulan sözü var idi orada. Xəstəliyə tutulan, elə deyilmi? Demək ki, baxın. Demək, xəstəli vərəmə tutulan, vərəmə yox olan. Üç əviz edə bilərsən. Üçü də götürəcəksən, təbii ki. 1-3 götürə bilərsən. Bu əvəz edilə bilməz. Demək, vəzifə sözünü əvəz edilə bilməz. Sonuncu orada vəzifə edilə, deyilmi? Nədir o? Baxa bir daha ona. Mövqeyinə görə yox. Mövqe başqa şey vəzifə. Mən mövqeyim olduğu üçün, məsələn, şagirdlər hər hansı bir köməkliyi göstərim. Mövqe və yaxud da hər hansı bir hadisədə bir mövqeydən çıxır. Öz baxış bucağın deməkdir mövqe. Mövqe başqa şey, təbii ki, vəzifə başqa şeydir. Biz bu altını səhv götürdük. Demək, yanlışın altına yanlış, doğrunun altına doğru. Cavab olacaq 1-3-6, yəni A bəndi. Təsvir daxilində verilmiş ifadələ bağlı cədvəldəki düzgün nümunə müəyyən edin. Hangi təsvir daxilində sözümüz bizim? Bir-bir baxaq. Hökumətin kəskin etirazına səbəb oldu. Kəskin. Kəskin etirazına səbəb oldu. Baxaq. Ordudan qayıtdıqdan sonra xasiyyətləri kəskin dəyişikliyə baş vermişdi. Bəli. İşlənib. Bəli, işlənib. Bir. Kəskin etiraz, yəni qəti. Qolunuz qüvvətli, qılıncınız kəskin. Bu, iti deməkdir. İkini götürə bilməzsən. İti deməkdir. Xəncərin naxışları, mətnə fərqli mənada. Xəncərin naxışları qeyri-adı, tiyazı, kəskin. Baba, iti mənasın. Baxın, artıq fərqli mənada işlənib. Demək, kəskin burada qətiyyətli mənasını işlənib. Bir eyni mənada, amma üçdə o artıq iti mənasını işlənib. Demək, birdən üçü götürə bilərsin. Sən cavabını alacaq 26-dan deməkdir. Mətnə görə cədvəldəki hansı rəqəmin yerinə heç bir fikir yazıla bilməz. Ev həbsi sərbəst hərəkət məhdudluğu. Mətnə görə cədvəldəki hansı rəqəmin yerinə heç bir fikir yazıla bilməz. Demək, nəticədə nə olur? Biz nəticədə olar yaza bilərik də, nəticədə nə baş verir? Nədir bu? Ev həbsi sərbəst hərəkət məhdudluğu, demək, pasport vermirlər. Sonra, demək, kran reaksiyası. Kran reaksiyası nəyin səbəbi idi ki? Yoxdur. Müharibənin başlanması. Nobel mükafatı yarımçıq qalır, vermə. Müharibədən sonra sahibinə qovuşan mükafatlar. Səbəb nə idi? Çünki müharibə başlanmışdı, ala bilmirdilər. Deyə bilərikmi? Demək. Nobel mükafat komitəsinin Ostenskə bağlı qərarı. Hansı rəqəm yerinə heç bir fikir yazıla bilmək. Demək, ev həbsi sərbəst hərəkətin buraxılmaq. Yaza bilərik, nəticə nə oldu yazırıq. Nəticəsi var. Kran reaksiyası nə idi var. Müharibənin başlanması. Nəticə cədvəlcə hansı rəqəmin yerinə heç bir fikir yazıla bilməz. Demək, bir dəyəm qayda qəmətinə baxaq zəhmət olmasa, müharibə başlanması buradadır. Nə varsa, baba, buradadır. Müharibə başlanması, baba, müharibə başlanması nəticədə nə oldu?
Başladı. Bir də dəqiqə. Demək ki, burada müharibə ilə bağlı ondan müharibə etmiş. Bir dəqiqə, iki tərəfindən işte iş adamı.